Real televiziyasının Rusya bürosu Moskva'dan efirdədir. Bugün Rusya Federasiyasının prezidenti Vladimir Putin'in mətbuat konferansı keçiriləcək və qeyd edim ki, sayıcə 16-cı olan bu mətbuat konferansında 774 nəfər jurnalist akreditasiyadan keçib. Bu isə keçən illə müqayisədə 2,5 dəfə azdır. Buna səbəb isə mətbuat konferansının onlayn formatda baş tutması. Belə ki, əvvəllər keçən illərlə müqayisədə bu il Rusiyadan olan bütün jurnalistlər Moskvada toplanmayacaq. Jurnalistlər federal dairələrdə yaradılmış mərkəzlərə toplanacaq və oradan onlayn formatda öz suallarını ölkə prezidenti Vladimir Putinə yönləndirə biləcəklər. Və qeyd edim ki, ən çox jurnalist əlbəttə ki, paytaxt Moskvadan qeydiyyatdan keçib və paytaxt Moskvada olan zalda 237 jurnalist fəaliyyət göstərəcək və öz suallarını ölkə prezidenti Vladimir Putinə vermək istəyəcəklər və nəzərinizə çatdırmaq istərdim ki, epidemioloji durumla əlaqədar olaraq ölkənin müvafiq qurumları jurnalistlərin sayında belə ixtisarlar edib, Real televiziyası olaraq biz də Rusiya prezidentinin mətbuat konferansındayıq və öz sualımızı ölkə prezidentinə, Rusiya prezidentinə ünvanlamağa çalışacaq və qeyd edim ki, əlimizdə Azərbaycan bayrağı da var və Azərbaycan bayrağı sayəsində ölkə prezidentinin diqqətini bizə cəlb etmək çalışacağam və sualımızı Rusiya prezidentinə ünvanlayacağım və qeyd edim ki, mətbuat konferansı yerli vaxtla saat 12:00-da başlayacaq və mətbuat konferansının nə qədər davam edəcəyi barədə isə dəqiq məlumat yoxdur və qeyd edim ki, ölkə prezidenti əsasən 3-4 saat ərzində jurnalistlərin suallarını cavablandırır. Bu ilki mətbuat konferansında bir yenilik də var və onu da nəzərinizə çatdırmaq istərdim ki, bu ilki mətbuat konferansı həm də birbaşa efir formatında da həyata keçiriləcək. Belə ki, Vladimir Putin həm jurnalistlərin sualları ilə yanaşı Rusiyalıların da suallarını cavablandıracaq. Əvvəlki illərdə isə ölkə prezidenti əvvəlcə Rusiyalıların suallarını birbaşa efir vasitəsilə cavablandırırdı və ilin yekununda isə mətbuat konferansı keçirirdi. Bu ilki epidemioloji durumla əlaqədar isə həm birbaşa efir, həm mətbuat konferansı birləşdirilib. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.